Hörmətli izleyiciler, pensiyaların artırılmasını veya pensiya yaşının indirilmesini istəyirsinizsə, bu videoyu maksimum dərəcədə bəyənib şərh yazın ki, sayımızı bilək. Milli Məclisin plenar iclasında Dövlət Sosial Müdafiə Fondunun 2021-ci il üzrə büdcəsi haqqında qanun layihəsi müzakirə olunub. Musavat.com xəbər verir ki, qanun layihəsini Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev təqdim edib. Komitə rəhbəri bildirib ki, Azərbaycan vətəndaşlarının rifahının yüksəldilməsi, xüsusilə az təminatlı insanların sosial müdafiəsinin gücləndirilməsi Cənab Prezident İlham Əliyevin daxili siyasətinin prioritet istiqamətidir. Müzakirənizə təqdim olunan 2021-ci il üzrə Dövlət Sosial Müdafiə Fondunun büdcəsi haqqında qanun layihəsi də bu aliniyyəti rəhbər tutaraq tərtib edilib. Qanun layihəsi büdcə sistemi haqqında qanunun tələblərinə və digər normativ hüquqi aktlara uyğun olaraq hazırlanıb. Fondun 2021-ci il üçün gəlirləri və xərcləri bərabər olmaqla 5 milyard 146 milyon 30 160 manat proqnozlaşdırılır ki, bu da cari ilin büdcəsinə nisbətən 361,34 milyon manat və ya 7,55% çoxdur.